Qış fəsli yaxınlaşdıqca, aylardır öz ərazisində Rusiya ilə müharibə aparan Ukraynanı növbəti ciddi təhlükə gözləyir. Belə ki, enerji təchizatının əsas hissəsi Rusiyadan asılı olan, Avropaya ötürülən enerji xəttində isə tranzit yolunu oynayan Ukrayna bu qış çox ciddi bəla ilə üzləşə bilər. Bəs Ukrayna qaz müharibəsinə hazırdır? Ali Radanın deputatları regionu gözləyən təhdid və buna qarşı görülən tədbirlərlə bağlı Baku TV-nin Şərqi Avropa bürosuna danışıblar. Ukrayna пройде опалювальний сезон 2022-2023. Ukrayna 2022-2023-cü illər payız-qış mövsümünü Rusiyanın enerji daşıyıcıları olmadan keçirəcək. Prezident və Ali Rada kommunal xidmətlərə görə tariflərin müharibədən əvvəlki vəziyyətdə qalması üzərində iş aparır. İndiyədək anbarlara 13 milyard dollar həcmində təbii qaz vurulub. Biz hələ elektrik enerjisinin ixracı ilə də məşğul oluruq. Bu o deməkdir ki, Ukrayna qışa hazırdır. İmkanların səfərbər edilməsi və isitmə mövsümünün təmin atını həyata keçirmək üçün Ukraynanın Energetika Nazirliyi yanında operativ qərargah yaradılıb. Avropa İttifaqı da bizi dəstəkləyir. Bizim Polşa və Slovakiya ilə tranzit idxal yollarımız açıqdır. Ehtiyac olarsa bu ölkələrdən Ukraynaya böyük həcmdə qaz tədarük ediləcək. Ursula von der Leyen'in də dediyi kimi, Ukrayna Avropanın təhlükəsizliyi üçün özünü qurban verir. Ursula von der Leyen Ukrayinci vidayut zhitya za bezpeku evropeytsiv. Ukrayna uje zakachala dostatnyu kilkis. Ambarlara kifayət qədər qaz vurulsa da, infrastruktur obyektlərinə raket zərbələrinin endirilməsi riski qalmaqdadır. Bizim buna necə reaksiya verəcəyimiz və bunun ötəsindən necə gələcəyimiz hava hücumundan müdafiə qüvvələrimizdən asılıdır. Ümid edək ki, bu cür hallar yaşanmayacaq. Silahlı qüvvələrimizə möhkəm olmağı, cəld hərəkət etməyi arzu edirik ki, tezliklə işğal altında olan ərazilərimiz üzərində nəzarəti bərpa edə bilək. Həmin ərazilərdə yaşayan insanlara azadlıq və Ukrayna dövlətinin mövcudluğu hissi Qeyd edək ki, Ukraynanın Xarici İşlər Naziri Dimitri Kuleba məsələ ilə bağlı bildirib ki, Rusiya liderinin Avropaya qarşı təbii qaz müharibəsi Ukraynadakı savaşın birbaşa davamıdır.